Avqustun 25-də Quba Aslan Həyat kompleksində Qurban Bayramı münasibəti ilə təşkil olunan bayram konsertində böyük coşku yaşanıb. Konsertdə səhnəyə çıxan tanınmış incəsənət nümayəndələri ifa etdikləri mahnılarla sakinlərə əsl bayram ab havası bəxş ediblər. DJ-lərin ifası konsertə xüsusi rəng qatıb. Konsertə baxmağa gələn qonaqlar üçün Quba Aslan Həyat kompleksinin ictimai iaşə obyektlərinin xidmətlərindən faydalanmaq imkanı da yaradılıb. Vətəndaşlar istirahət və əyləncə imkanlarından istifadə ediblər. Yeah.